Dün xəstəyə ilk baxış zamanı xəstənin vəziyyəti həddən artıq ağır olduğunu gördüm. Demək olar ki, xəstənin huşu yoxdur, danışmırdı, nitqi yoxdur. Xəstə aqanal vəziyyətdədir, tənəfsi tezləşmiş, sərt idi. Xəstənin bütün görünən dəri sərgiləri kəskin soyulmuşdu, avazmışdı. Bu onu göstərir ki, xəstə çoxlu miqdarda qan itirmədən olub bu. Gecikmiş bir vəziyyət sayılır. Və xəstənin sol budnaysı, arxanaysində çox sayılı kəsilmiş, deşilmiş yaralar vardı. Xəstə hemoragik şok, dekompensiya mərhələsində olub. Xəstə aşağıda venasına, damarına kateter qoymuşdu, infuziya olunurdu. Mən dərhal xəstənin bu vəziyyətdə olmasına, ağır olmasına baxmayaraq, çox gənc olduğu üçün xəstənin təcili cərrah əməliyyat otağını verdim və xəstə intubasiya olundu. Xəstənin ürək masajı aparıldı. Bütün tədbirlərə baxmayaraq xəstənin həyatını xilas etmək mümkün olmadı. Yandı da oldu. Oldu.